aksatsın yola. El yolunda qəltan olan qanımıza qurban olur. Nə qış görür, nə də bahar. Həyan olun, durar qorxar. Yanımızda bir körpə var, nəmlimizə qurban olur. Harda belə qan içilmiş, qarşımızda dağ kiçilmiş. Güldən, səkdən bitilmiş, donluğumuza qurban olun. O qadalı qanlı günə, sücayəti bürünürsən, son nəfəsdə vətən deyə, anınıza qurban olun.